Yol polisi kardeş, bu belə deyək, daha məşğul olsun bunlar itlərmələrlə, nə bilim qayda qanunla riayət eləməklə bir sürücülərə. Bakı nəqliyyatda məşğul olsun, Bakı nəqliyyatın düzdür, mən dəqiq bilmirəm işin adı nədir. Amma yəni ki, Azərbaycanda Bakı nəqliyyatın işin adı itlərmə eləməkdir. Onların başqa səlahiyyətləri də yəqin ki var, öz səlahiyyətləri ilə məşğul olsalar, yenə bax, yanmışıq 20 yanvarda, probkadır kardeş. Gör burada bir dənə qay işçisi, Bakı nəqliyyatın işçisi görürsən. Yox, görürəm, görürsən. Uzaq Bakı 5-10 dəqiqədən sonra, 5-10 dəqiqədən sonra qay gələcək bir dənə bura. Yolun qırağında deyən mənə kimi yetim-yesir taksi şoförləri cərimə eləyə-eləyə çıxıb gedəcək. Ondan sonra kardeş, mənə itirdiyim vaxtı bu probkanı dağıt, ya probka olmasın, ya da bir şey. Burada onda hamı da vaxtında evinə gedib çatacaq, heç nə probka da olmayacaq. Ya Bakı nəqliyyat agentliyi gəlib mənə cərimə eləməyəcək, ya da polis işçisi gəlib mənə cərimə eləməyəcək. Heç kimiz işinə məşğul olmadığına görə problem yəni həll olunmur. Aydın, yəni tam olaraq siz iddia edirsiniz ki, əsas yol polisləri yolları boşaltmırlar və ona görə belə hallar yaşanır. Yol polisi qardaş axtarır ki, görüm kimi cərimə eləyirəm, planım və yaxud planımı doldurum, mən nə tərsən. Aydın. Probka ilə məşğul olan yoxdur. Heç kim, mən görməmişəm valla, yoxdur. Tamamilə vətəndaşlar da belə deyək ki, mən o söhbəti bölüşürəm. Mənim bir neçə dəfə başıma torlar gəlib. Mən dəfələrlə müraciət eləmişəm haqsız yerə məni çəkdiklərini. Belə deyək də, haqsız yerə deyəndə, yəni belə deyək, haqsızlığımı sübut eləyə bilməmişəm. Ona görə də bəli, mən belə deyək, o Bakı Nəqliyyat Agentliyinə o şəxsən özüm qarışıb, bir neçə sürücü yoldaşlarım qarışıb, onlara elədiyimiz iradlarla bağlı heç bir müraciətləri qəbul eləmir. Eləmirlər. Harada, ya nə qədər də elektron müraciətdə, yazılı surətdə müraciət eləmişik, məktub şəklində müraciət eləmişik, heç vaxt bizim şikayətlərimizə baxmırlar. Qaynaq haqqınızda məlumat vermişik? Hamısına da məlumat vermişik, demişik, özlərinə də gelib şikayət eləmişik, elektron müraciət şəklində də, ərizə müraciət şəklində də heç vaxtına baxmırlar. Nə deyirlər yəni? Heç nə deyirlər, heç vaxt da demirlər, heç bir məlumat da vermirlər, elə heç bir məlumat da onlardan almamışıq. Yol polislərinin olduğu bir yerdə. Allah onların köməyi olsun. Yol polislərinin çox razı qalmışıq. Yol polislərinin Allah balalarını salasın. Mən şaltam deyilmişsə, yol polisinin olduğu yerdə Bakı Nəqliyyat Agentliyinə nə ehtiyac var? Ehtiyac yoxdur yol agentliyinə. Yoxdur yani. Hey. Polislərdən razısınız, Bakı Nəqliyyat Agentliyindən xeyir, hə? Bəli, polislərdə çox razıyam. Allah onların köməyi olsun. Allah onların balalarını salasın. Bax, taksi şoförü qardaş, 35 manata sürür maşını. Allah kimi mənim olsun. Verə bilmir, planı verə bilmir. Xeyr, qardaş, xeyr. Sürdürür, çəkir. Trendi mindirir, çəkir. Çəkirlər. Eri taksi şoförü plana sürür, plana 30 manata günü maşını sürür, çəkirlər gələdə. Eri yoxdur. Qazandığınızı versiniz oraya? Qazandığınız bəli, mənim 560 manat Bakıya getdiyə cərməm var. Nədən vaxt eləyir o 560 manat? Bir ay 10 günə. Bir ay 10 günə. Bəli. Bu da çətinlikdir, çatdıra bilmirik, uçuşaq atası. Allah kimi özüm müharibəli, çatdırıb verə bilmirəm. Allah kimi olsun. Bakı Nəqliyyat Agentliyinin qaynar xəttində bu haqda məlumat vermişsiniz. Eləmişik, xeyri yoxdur. Xeyri, nə deyirlər? Deyirlər ki, o bizi gördü, yuxarıqdır. Yuxarı haran deyirlər, bildiniz mi? Demirlər, evet. Demirlər. Heç nə demir. Xeyr, bahane etmir. Yəni, belə deyim də, mənim başıma ucu ikinci dəfə bu hadisə gəlir. Bir dəfə bu yuxarıda 20 yanvarda müştərini düşürtmək nə qədər vaxt çəkir ki? Uzağı bir dəqiqə çəkməzdə qapını açıb düşür. Hətta şey, evə gələn şəkildə belə müştərinin bir ayağı maşının içindədir, bir ayağı yerdədir. O vəziyyətdə çəkib 20 manat mənə cərimə göndərib evə. Yəni bu düzgün deyil. Ondan əlavə də sifariş olub Neftçilər Prospekti 111-də Kukla Teatrının üzbəüz. Müştəri sifariş verdiyi yerə çatmışam, çatdığımı qeyd eləmişəm. Orada 5 dəqiqə müştərini gözləməlisən, yəni 5 dəqiqə kimi gəlməlidir. 1-2 dəqiqə patolog olardı olmazdı, parkın içindən idi müştəri. Yəni? Müştəri yaxınlaşdı, mən sifarişi icra elədim. Sabahsı mənə yenə də bildiriş SMS sıralarından gəldi, 20 manat var, beynə adam, yenə cərimə gəlib orada. Yəni mən orada 3 dəqiqə dayanmamışam. Yəni ayda 3-4 dəfə belə cərimələr gəlir sizə? Çox olur, çox olur. Mən çalışıram ki, o şeylərin altında dayanmayım da. Müştəriyə də öncədən zəng edib deyirəm ki, yəni çəkir mən dayana bilmirəm. Biraz yəni sifariş verdi, yerdim, kənarda dayanıram. Yəni belə bir şeylər olur. Onlara ehtiyac yoxdur. O siz qayı ilə hər yerdə fırlanır da. Harada oldu, o sizdə ilişirlər. Marşin elədim, tuturlar. Yəni onlara ehtiyac yoxdur. Yəni qayı olsa yaxşı deyil, sanırım. Əlbəttə, qayı olsa yaxşı.
Kayda kanunla sürürsen ilişmirler, demirler. Ancak navşin elədin saklayır. Ya da sen bu belə maşınları götürmürler, koymurlar. Hem de dayanma durmadı ilişirler. Hara saklayırsan cərmə gəlir. Yani imkan yoxdur, mümkündür. Çörek kazanabilir. Böyle esassızdır. Esassızdır deyirsiniz. Yazırlar, her taraf saklayan kimi yazırlar, o düzgündür. Biz onu da işlemiyoruz. La taksini koy qırağa, gedirsen bir öz adamını aparırsan, bir qovumunu aparırsan, arzu düşürməlisən de. Onu düşürən kimi çəkirlər. Yani saklayan kimi de çəkirlər, dəfələrlə olur. Ne kadar cərmə olmuşsun belə, ümumiyyətlə, belə hallarla qarşılaşmışsın, çox yoxsa? Bəli, çox. Çox vaxtı 20 manat yazıblar, ancaq 40 manat da olur. Ancaq 20 manat çox olur, dəfələrlə olur. Şəhərə çıxsam, elə paçlı demək olar ki, gündə biri gəlir. Çıxmırsın sonra da şəhərə? Yox, çıxmıram. Ya az az çıxıram. Və bugün bir dəfə qara qara evə getmişim, düşürmüşəm. O da 1 manatlıq cərmə yoxdur, telefonu düşürürsən, gəlirdi. İndi onun vaxtı qutarıb. İndi bilmirəm, o gəlib gəlməyib. İndi onu vuran kimi, asılan kimi yaxın ki, gələcək.